Salam. Mən Məmmədli Leyla Bəyədik qızım. Bakı Dövlət Universitetinin məzunuyum. Bugün sizə özüm haqqında yox, sırf işim haqqında bəhs edəcəm. Mentonun gözəl bir fikri var. Mən kitablarımı yaratmamışdan öncə kitablarım məni yaratdılar. Bəli, bu kitablar, kitabxanalar mənim içimdən bir mən yaratdılar. Özümün belə bilmədiyim, çoxların dili ilə desək, incəsənət yönümlü bir tərəflərimi üzə çıxardılar. Kitablar haqqında danışdıqsa, dahi şəxsiyyətlər haqqında da söz açmaq lazımdır. Onlardan biri də mənim fikrimcə elə Mirzə Rəhbər Sabir idi. Onun gözəl bir fikri var. Kitablar sənin ilk dostundur. Bəli, bu dostlarımla artıq mən neçə illərdir ünsiyyət qururam, müxtəlif mövzularda söhbətlər açıram. Kitabların zənginliyini, zəngin xəzinəsi haqqında oxucularıma çalışıram ki, onların bu xəzinəni açmaqda onlara köməklik edim. Hər birimizin Azərbaycanlı adlı bir vətənimiz var. Qoynunda göz açdığımız, böyüyüb boya başa çatdığımız, min bir nimətindən dadı böyüyüb boya başa çatdığımız bu əvəz olunmaz diyar, Azərbaycanlı adını daşıyan hər kəs üçün, ülvi və müqəddəsdir. Eləcə də mənim üçün. Kitablar bizə yaxşını pisdən, xeyri şərdən ayırmaqda köməklik edir. Və ən ülvi hisslər düşünürəm ki, vətənpərvərlik hissləridir ki, bu hissləri də bizə aşılayan məhz oxuduğumuz bu kitablardır. İşlədiyim bu illər ərzində çalışmışam ki, oxucularıma bu vətənpərvərliyi, özümüzün soy kökümüzü, əcdadımızı, milli mənəvi dəyərlərimizi təbliğ etməkdə, kömək etməkdə uşaqlara yardımcı olun. Vətənpərvərlik qəhrəmanlığın əsas amillərindən biridir. Və bu hissi aşılayan kitabların köməyi ilə müxtəlif tədbirlər keçirmiş və bu tədbirlərimizdə çalışmışam ki, bu ölümlü hissləri, vətənpərvərlik hisslərini oxuculara çatdırım. Eyni zamanda da ölümləri ilə ölümsüzlüyü qazanan, bu qəhrəman, qanları ilə tarixə adlarını yazan qəhrəman, iki dövladlarımız haqqında oxuculara məlumat verim, onları tanıdım və eyni zamanda da onların unudulmaması üçün əlimdən gəlim. Düşünmüşəm ki, bu mənim bir vətəndaşlıq borcumdur. Bekonun gözəl bir fikri var. Kitablar zamanın dalğalarında səyahət edən və öz qiymətli yükünü nəsildən nəsilə ötürən fikir gəmləridir. Nəsildən nəsilə ötürən bu fikir gəmlərinin təbliği də düşünürəm ki, mənə verilən bir missiyadır. Bu missiyanın öhdəsindən yetərincə gəlmişəm və çalışacağım ki, bundan sonra da layiqincə gəlim. Sizin üçün bu danışdıqlarım və öz fəaliyyətim haqqında, fəaliyyətimin bir qismi haqqında bir slayt hazırlamışam və baxın, qiymətini özünüz verin. Təşəkkür edirəm.